biz su üzü görmürük. Ya səhər gəlmir, ya axşam gəlmir, ya da gündüz gələndə də heç 7-yə qalxmır. Düşürsən məcbur ol qonum qonşudan su almağa. Su idarəsi, su idarəsi doluyur bizi. Müraciət edir, deyir ki, qəza var. 10 gün bu problemdirsə, 10 gün başqa məhəllədədir, 10 gün başqa məhəllədədir. Düz 4 ay, 5 ay bu problemdən biz yaşayırıq. Suda budurana 3 sutqadı yoxdur. Və biz neyiniyək yaxşı? Bura paytaxtın Suraxanı rayonunun Qaraçuxur qəsəbəsidir. Qəsəbənin 40-48-ci məhəllələrinin sakinləri su qıtlığından şikayətlənirlər. Sakinlər gecə saatlarında suyun kəsilməsindən, gündüz saatlarında isə təzyiqin aşağı olmasından giləylənirlər. Buradan Jəkdən başlamışıq icra hakimiyyətinə, oradan getmişik Azər suya. Deyirik, danışırıq, bir gün həmən günü su olur. Sarısı gün gəlir həmin şey. Nə oldu bu? Əgər təzyiq yoxsa, bu niyə bu iki gün olur bəs? Ya bakları götürdülər ki, millətə suyu gündəlik verəcəklər. Heç bir kim gecədə su zatı vermirlər. Telefonlara götürürük, zəng eləyirik, heç cavab da vermirlər. Su olmuyub, olmuyub. Sağ olsun dövlətimizi. Çəkir ki, pastanın su olacaq. Saat 11-də su kəsilir. Onların sözlərinə görə ərazidə əsas problem mənzil kommunal istismar sahəsinin işçilərinin binanın damındakı su çənlərini apardıqdan sonra başlayıb. Yayız demək olar ki, bu yolla yola verdik. Yəni 11-dən səhər saat 7-yə kimi su gəlmirdi. Bir təhər yola baklarımız var idi, yola verdik. 20 gün bundan qabaq kranlar gəldi, bakları başladılar yığışdırmağa. Və bakların kalçuk baklar üçün 30 manat bizdən tələb elədilər, 50 manat da dəmir baklar üçün. Azərsun əməkdaşlar heç bir köməkli eləmədi və ondan sonra baklar yığışdırandan sonra bizim suyumuz demək olar ki, neçə günlərdən kəsildi. Bakı götürdülər, suyu da vermirlər. Deyəndə də dünən soruşuruq, deyir, avariya var. Çən olanda hiss eləmirdik da ki, su kəsilən kimi çənimizdən alırdıqca suyu. İndi çənləri yığışdırdılar, su da yoxdur. Məsələ ilə bağlı Suraxan rayon icra hakimiyyətinin mətbuat xidməti ilə əlaqə saxladıq. Orada əhali biz, belə deyim, 3 gün 24 saat olmasa da gün ərzində, yəni tezdən axşama qədər, 7-yə qədər normal suyla təmin edirik. Bu günlərdə həmin ərazidə, mən deyəm ki, azda bir 14 saat, 12-14 saat suyumuz var həmin ərazidə. Həmin ərazi magistral kəmərdən birbaşa qidalanır, orada səhərdən 7-yə qədər su var sayılır. Azərsu Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə isə problem su çənləri ilə bağlı olub. Orada bizim su təminatımız 126 Qaraçuxur su anbarından Hövsanı Suraxanı qidalandıran magistral xəttdəndir birbaşa. Orada heç bir su problemi yoxdur. Gün ərzində orada 12-15 saat su olur. Ümid edirik ki, Qaraçuxur qəsəbə sakinləri bu Qaraçuxurdan, yəni susuzluqdan çıxa biləcəklər. İlhamə Kələyeva, Vasif Miradəmoğlu, Baku TV.